ve en sonunda Almanlar öldürmekte devam edirik. Ve biz Şamakı'dayız ve bugün Şamakı'da Üsün ve Şeraf Festivali geçirilir. Ve biz aslında Milseri kendindeyiz ve etraf dolu insanlardır. Çünkü bütün bu insanlar burada geçirilen festival için gelirler. Ve Dövlət Turizm Agentliği ve Şamakı'da yoğun icra hakimiyyətinin təşkilatçılığıyla 2 gün devam edilecek festivalin məqsədi yerli üzüm ve şərab istehsalının təşviqi, şərab məhsullarının ixrac potensialının artırılması, Azərbaycanda üzümçülük ve şərab istehsal tarifinin ve bu sayede görülen işlerin geniş ictimaiyyətə çatdırmaqdır. Bu ülke keçiriləcək festivalda da üzüm istehsalı ve şərabçılıq ölkənin turizm potensialı ile bağlı müxtəlif marifləndirici ve eğlenceli tədbirlər hazırda da keçirilir ve Meysəri kəndində Şirvan şərabları ve yerli istehsal olan Şamakı şərabları ve ümumilikdə 23 növ şərablar hazırda burada sərgilənir ve buraya gələn insanlar da həmin şəraplardan gəlib dada və degustasiya edə bilərlər. Və bir daha xatırladıram ki, festival 2 gün boyunca devam edəcək. Festival həmçinin şərab istehsalçılarına yeni işgüzar əlaqələr qurmaq və məhsullarını geniş auditoriyaya tanıtmaq imkanı da yaradır və ziyarətçilər də məhz bu festival günlərinə gələrək burada həmin o şərablardan dada bilərlər və elə gördüyünüz kimi də insanlar olduqca çoxdur, nəinki yerli, həmçinin xarici vətəndaşlar və ölkəmizə olan digər turistlər də buraya gələrək həmin degustasiyadan, yəni şərabları degustasiyadan keçirə bilərlər. Mən size istəyirəm sizə bir neçə saniyəlik şərsiz olaraq sizə ətrafı göstərək və sözün əsr mənasında bu kimi festivallar olduqca maraq büyüklü və bu kimi festivalların da Azərbaycanda keçirilməsi turizm potensialının inkişafı üçün hədəflənib, həmçinin yerli markaların dünya müstəvisində eləcə də ölkəmizdə də tanınması üçün olduqca əhəmiyyətlidir. Hələlik mənim sizə çatdıracaqlarım bunlardan ibarətdir, lakin irəliyən saatlarda sizə məhz bu festivalla bağlı da ətraflı məlumatları çəkib göstərməkdə davam edəcəyik. Otur ki, realda qalın.